hal-hazırda biz Azərbaycan, Ermənistan, Türkiyə dəhlizinin formalaşmasına da böyük önəm veririk. İlkin tapşırılar verildi. Biz yaxın günlərdə Horadizdən Zəngilana qədər, Ermənistan sərhədinə qədər dəmir yolunun tikintisinə başlayacaq. Artıq texniki iqtisadi əsaslandırma hazırlanır. Qısa müddət ərzində yəni müvəqqəti, yəni keçici olaraq Horadizdən Zəngilana qədər yolda çəkildi. Mən özüm o yolla getmişəm. Yəni rahat, yüksək sürətlə getmək olar. Və dəmir yolunun tikintisi hesab edirəm ki, maksimum 2 il çəkəcək. Ancaq bizim fikrimiz ondan ibarətdir ki, bu yəni tarixi gözləmir. Həm dəmir yolu ilə Horadiz'a qədər, ondan sonra kamyonlarla, tırlarla artıq daşımalar aparıla bilər. Və bu artıq bizim gündəliyimizdə olan vacib məsələdir. Hesab edirəm ki, və əminəm ki, biz artıq Azərbaycandan Ermənistan, Naxçıvan üzərindən Türkiyəyə ilk yükləri göndərə bilərik və əks istiqamətdən ilk yükləri ala bilərik. Beləliklə, noyabrın 10-da imzalanmış bəyanatın önəmli hissəsi olan Naxçıvan dəhlizinin açılması da həyata keçiriləcək.